həmmas atəşkəsi postda cavabımız çox sərt olacaq. Bunu İsrailin baş naziri Binyamin Netanyaho Amerika Birləşmiş Ştatlarının dövlət katibi Entoni Blinkenlə görüşü zamanı deyib. Amerika Birləşmiş Ştatları İsrailin özünü qoruma hüququnu tam dəstəkləyir. Eyni zamanda rəsmi Vaşinqton anklav sakinlərinə də yardım etməyi planlaşdırır. Lakin bu yardım zamanı radikal təşkilatların yararlanmamasına xüsusi diqqət yetiriləcək. To Birleşik Shtatları atəşkəs səylərinə beynəlxalq dəstəyi cəlb etməyə çalışacaqdı. Biz də bu istiqamətdə öz töhfəmizi verəcəyik. Həmçinin qəza sektorunun yenidən qurulmasında vəsaitlərini öz məqsədləri üçün istifadə edə bilməməsi üçün bütün tərəfdaşlarımızla sıx əməkdaşlıq edəcəyik. Biz bir daha təkrarlayırıq. İsrail hər zaman rejimə qarşı özünü müdafiə etmək hüququna malikdir. Onların məqsədi bizim məxfi vəzifələri bunun üçün kütləvi qırğın silahı əldə etməkdir. Əgər Həmas sakitliyi pozub İsrailə hücum etsə, cavabımız çox sərt olacaq. Qeyd edək ki, Yaxın Şərq ölkələrində səfərdə olan baş katib daha əvvəl Fələstin dövlət başçısı Mahmud Abbasla görüşüb və Fələstin rəhbərliyinə 40 milyon dollar məbləğində yeni maliyyə yardımı ayrılacağına söz verib. Baş katib vurğulayıb ki, səfərin əsas məqsədi iki dövlətin gələcək rifahı və birlikdə yaşamasının təmin etməkdir. Hampton dövlət katibinin Misir prezidenti Əbdülfətta Əssisi və Yordaniya kralı 2-ci Abdullahla görüşlər də planlaşdırılır. Məsr Misir qətərlə birlikdə ötən həftə İsrail və Həmas arasında əldə olunan atəşkəs razılaşmasında vasitəçi rolunu oynayıb.